Badamla. Adı Vedat'ıydı. Tabii mineral sıfır suyu. Oktyabrın 26-sında saat 08:05-də Ermənistan Silahlı Qüvvələri yeni humanitar atəşkəs rejimini pozaraq Laçın şəhəri istiqamətindən Laçının Səfiyan kəndində yerləşən Azərbaycan ordusunun bölmələrini artilleriya atəşinə tutub. Bu barədə Oxu24.com Müdafiə Nazirliyinə istinadən xəbər verir. Ermənistan Azərbaycan ordusuna qarşı döyüşmək üçün Şuşa şəhərinə PKK terrorçularını gətirib. Publikas xəbər verir ki, bu barədə Anadolu Agentliyinə kəşfiyyat mənbələrindən xəbər verilib. Qeyd olunub ki, PKK terrorçuları Azərbaycan hərbi qulluqçularının hərbi geyim formasını giyinib, öldürülən terrorçular isə Azərbaycan tərəfindən Suriyadan gətirilən muzlular kimi təqdim ediləcək. Qeyd edək ki, əsir götürülən erməni hərbiçi Mikayelyan Albert Yervandi müsahibəsində bildirib ki, Qarabağa Kürd əsilli muzlulardan ibarət 1500 nəfər gətirilib. Muzlular hər ay 600 ABŞ dollar alırlar. Azərbaycan ordusunun bölmələri ilə döyüşlər Dağlıq Qarabağın Əsgəran rayonunun Çanaqı kəndində gedir. Yeni Sabah xəbər verir ki, bu açıqlama ilə Qarabağ separatçıları rəhbərinin mətbuat katibi Vaqram Pogosyan çıxış edib. Xatırladaq ki, Azərbaycan tərəfi də silahlı qüvvələrin Qarabağın dağlıq hissəsinin dərinliklərinə doğru irəllədiyini təsdiqləyib. Ötən sutka ərzində qoşunlarımız işğaldan azad edilmiş əraziləri bir qədər də genişləndirib. Redaktor Azın məlumatına görə bunu, bugün keçirilən brifingdə Müdafiə Nazirliyinin mətbuat katibi Anar Eyvazov bildirib. Anar Eyvazov deyib ki, düşmənin artıq döyüş sursatı tükənir. Hazırda bölmələrimiz döyüş şəraitinə nəzarət edir. Hərbi hava qüvvələrimiz düşmənin hərbi infrastrukturunu hədəfə alır. Düşmən havadan və qurudan darmadağın edilir, deyə qeyd edib. İki gün öncə Fransanın TF1 telekanalının əməkdaşı Liseron Budulun Azərbaycan ərazisinin Qarabağdakı cəbhə xəttindən hazırladığı reportaja görə Fransadakı ermənilər tərəfindən ölümlə hədələnib. Redaktor Azın məlumatına görə Beynəlxalq Jurnalistlər Şurasının xarici əlaqələr üzrə sədri Elşad Eyvazlı etiraz bəyanatında jurnalistin Liseron Budulunun şiddətə məruz qalmasını, hətta həmkarının reportajının saytdan çıxarılmasını qınadığını bildirib. Təşkilat adından çıxış edən Elşad Eyvazlı özünü dünyanın siyasi mərkəzi hesab edən Fransa hökumətində bu məsələ ilə bağlı təcili tədbirlər görməsini beynəlxalq hüquqları ayaq altına atan jurnalistin ölümlə hədələyən Fransa vətəndaşlarının qanun qarşısında cavab vermələrini tələb etdiyini deyib. Əks halda Fransanın adı jurnalistlərin peşə fəaliyyətinin məhdudlaşdırıldığı söz azadlığının boğulduğu ölkələr sırasına düşəcək. Bir daha, jurnalist həmkarımızla bağlı baş vermiş xoşa gəlməz faktdan dərin təəssüf hissi keçirir, təhdidi kəskin şəkildə pisləyir, Fransa hökumətindən təcili addımlar atılmasını istəyirik. Bizim bir şərtimiz var, əgər Ermənistanın təəssüf keçdiyini çəkən, onlara havadarlıq edən və faktiki olaraq 30 ilə yaxın bizim torpaqlarımızın işğal altında qalması üçün ermənilərə Ermənistana şərait yaradan ölkələr atəşkəs istəyirlərsə, Ermənistana təzyiq göstərilməlidir. Ermənistanın baş naziri bəyanat verməlidir ki, Ermənistan işğal edilmiş torpaqlardan çıxacaq. Belə bir bəyanatı biz eşitməmişik. Əksinə, xalqların öz müqəddəratı haqqında danışır və faktiki olaraq danışıqlar prosesini məhv edibdir. Yeni Avaz.com xəbər verir ki, bunu Prezident İlham Əliyev Müdafiə Nazirliyinin Mərkəzi Komanda Məntəqəsində Müdafiə Nazirliyinin rəhbər heyəti və cəbhə bölgəsində yerləşən birlik komandirlərinin iştirakı ilə operativ müşavirədə deyib. Prezident bildirib ki, atəşkəs qeyd-şərtsiz ola bilməz. Yenə 27 il, yenə 30 il bizim başımızı aldadacaqlar, yenə 30 il buraya nümayəndə heyətləri gələcək, danışıqlar aparılacaq. Biz boğaza yığılmışıq, Azərbaycan xalqının səbri tükənib. 28 il bundan əvvəl Minsk qrupu yaradılıb. 28 il bizi aldadılar. 28 il bizə söz veriblər, vəd veriblər ki, gözləyin, dayanın Ermənistana təzyiq edəcək, belə edəcək, elə edəcək. Hamısı yalan idi. Hər kəs də bunu görür. Mən də xalqıma hər zaman həqiqətləri demişəm. Nə var onu da demişəm. Bugün də nə var onu deyirəm. Bildirməliyəm ki, bugün Ermənistan silahlanır. Hər gün Ermənistana ən müasir silahlar göndərilir. Bu silahların siyahısı bizdə var.
Reislərin bütün məlumatları bizdədir. Nə vaxt, haradan, hansı şəhərdən uçub və Yerevana nə vaxt gəlib və içində nə var? İndiki döyüşlər zamanı 300-ə yaxın Ermənistan tankı ya məhv edilib, ya da hərbi qənimət kimi götürülüb. Haradandı bunlarda bu qədər pul? Kasıb bir ölkədir. Nə pulu, nə imkanı var? Müftə alıbdır. 6-300 hava hücumuna qarşı zenit raket kompleksi məhv edilibdir. Onların qiyməti bəllidir. Haradandı bu? Tor OSA zenit raket kompleksləri, pilotsuz uçuş aparatları, təyyarələr hansılar ki, artıq Azərbaycan tərəfindən məhv edilib. Toçka, sücud haradandır? Pulsuz verilib və verilir. Biz də buna səssiz qala bilmərik. Hər kəs bunu bilsin. Biz tək başına vuruşuruq, tək başına. Biz döyüş meydanında uğurlar qazanmışıq. Ancaq eyni zamanda bu döyüşlər onu göstərdi ki, hələ qüsurlar da var, çatışmazlıqlar da var və biz onları operativ qaydada aradan qaldırırıq. Eyni zamanda bu döyüşlərdən sonra 2-ci Qarabağ müharibəsi başa çatandan sonra döyüş zamanı əldə edilmiş bütün uğurlar və çatışmazlıqlar ciddi təhlil edilməlidir. Baxmayaraq ki, bugün Azərbaycan ordusu dünya miqyasında güclü ordular sırasındadır, biz bundan sonra ordu quruculuğu işində daha müasir metodlardan istifadə etməliyik. Yeniyavaz.com xəbər verir ki, bunu Prezident İlham Əliyev bugün müşavirədə çıxışı zamanı deyib. Dövlət başçısı bildirib ki, bu döyüşlər Azərbaycan üçün böyük təcrübədir. Biz gördük ki, hərbi arsenalımızda olan bəzi silahlar bəzi hallarda müasir döyüşlərdə o qədər də lazım olmur. Əksinə, biz bugün yüksək texnoloji mərhələyə qədəm qoymuşuq və əlbəttə ki, texnologiyalar, peşəkarlıq böyük dərəcədə hər bir ordunun uğurunu təmin edir. Ancaq mən bunu demişəm və bir daha demək istəyirəm ki, torpaqları işğalçılardan azad edən əskərlər və zabitlərdir. Bayrağı da onlar qaldırırlar, torpağı da onlar işğalçılardan təmizləyirlər. Ona görə növbəti günlərdə bugün biz bu barədə danışacağıq. Bizim hərbi əməliyyatlarımız ilə aparılmalıdır ki, onların səmərəsi daha da təsirli olsun. Vaxt itirməyək. Bəzi hallarda yubanmalar var. Bəzi hallarda yubanmalara heç bir əsas gətirə bilmirlər. Biz bütün bunları təhlil edirik, təhlil edəcəyik. Yenə də deyirəm, Azərbaycan ordusu böyük rəşadət göstərir, peşəkarlıq göstərir. Biz 1990-cı illərin əvvəllərində bir neçə il ərzində torpaqlarımızı itirmişik. Bugün hələ bir ay keçməyib artıq Füzuli, Hadrut, Cəbrayıl, Zəngilan, Kəlbəcər, Qubadlı rayonlarının bir hissəsi işğalçılardan azad edilib. Yenə də deyirəm, hər gün cəbhədən yaxşı xəbərlər gəlir. Düzdür, bəzi istiqamətlərdə ciddi düzəlişlərə ehtiyac var, amma biz bütövlükdə qarşımızda duran hədəfə çatırıq. Hər gün növbəti gün üçün döyüş tapşırığı verilir. Mən bu döyüş tapşırığını təsdiqləyirəm və demək olar ki, bu tapşırığın böyük hissəsi icra edilib.